Talehini bil, ulduzunu tanı. Bürcünüz nədir? Hoş gəlmisiniz. Bürclər və astronomiya dünyasına. Ulduz falı. Ulduz falı nədir? Göydə 12 burc var. Günəşin il boyu hərəkətləri ilə tanınır. Ona adlar və simvolik şəkillər təyin edilib. Məsələn olaraq Buğa, Xərçəng, Şir, Əqrəb və başqa burclar kimi. Astronomik proqnozlaşdırma prosesi qəsətlərin, kanal proqramlarının ve kommunikasiya saytlarının manşetlerine çevrildi. Bugünkü ulduz falınız, bu haftadaki ulduz falınız, talihini bil kimi parlak başlıklar altında göze çarpan aldatıcı sözlerden istifade ederek bu idulzeye devam edirlər. Büyüklere emel etmek iki növe bölünür. Birinci növ, büyük küfür olması. Bu, eğer büyüklere inanarsa ki, o özü özlüyündə qeyb elametlerine işare edir. yahud o qeybə dəlalət etdiyinə etiqad edərsə, yahud münecimlərin qeyb elminə dair iddialarına inanarlarsa. Çünki bu qeyb elmini uca Allahdan başqasına aid edir. 2 növ, haram, kiçik küfr və böyük küfrə aparan yol olması. Bu da o zaman olur ki, əgər onların özünün qeybə dəlalət etdiyini deyil, bu bürclərdə və onların zamanlarında baş verənləri əldə etmək üçün sadəcə səbəblər olduğunu düşünərsə və ya sadə əylənmək üçün və ya bunun düz çıxıb çıxmayacağını yoxlamaq üçün bununla məşğul olmaq